Azərbaycanda təəssüf ki, cehiz üçün diplom, eləcə də ali təhsilin sadəcə olaraq hansısa prestij və ya status göstəricisi olduğunu bilməyimiz məncə bu heç kim üçün sir deyil. Və ictimai rəy sorğuları da bunu göstərir. Axırıncı dəfə Qafqaz barometrinin 2013-cü ildə keçirdiyi ictimai rəy sorğusunda soruşulur ki, ali təhsil oğlan üçün daha vacibdir, yoxsa qız üçün? 41% respondent məhz oğlan üçün ali təhsilin qızlara nisbətən daha vacib olduğunu deyir. Bugün sizə Şəhla Qarayeva təqaüd proqramının ilk təqaüdçülərindən biri olan Röya Abdullayeva haqqında məlumat vermək istəyirəm. Röya Abdullayeva hal-hazırda Bakı Dövlət Universitetinin 4-cü kursunda Coğrafiya fakültəsində təhsil alır. Və 2019-cu ildə bizim proqrama müraciət edəndə Röya rəfiqəsinin emailından bizə ərizə formasını göndərmişdi. Evində kompüter olmadığına görə və internetə çıxışı məhdud olduğuna görə rəfiqəsinin bir növ köməyindən istifadə etmişdi. İlkin mərhələdən keçəndən sonra müsahibə vaxtı Röya bizə çox maraqlı bir sual verdi. Bizim suallarımızdan sonra Röya soruşdu ki, bəs sizcə mən şəxsi inkişafım üçün və ixtisasım istiqamətində nələrsə etmək istəyirəmsə, nə edə bilərəm Azərbaycanda? Biz düzü yaxşı mənada təəccübləndik və nə deyəcəyimizi bilmədik. Və sadəcə olaraq müsahibədən sonra Röya hansısa formada kömək eləyəcəyimizə söz verdik. 2 ya 3 gün keçəndən sonra Röya bizə yenidən rəfiqəsindən email yazdı ki, bəs müsahibə vaxtı sizə verdiyim sualı xatırlatma eləyirəm. Əgər mümkünsə mənə hansı resurslardan yararlana biləcəyimi deyərdiniz. Və biz əlbəttə ki, həmin anda ona Azərbaycanda coğrafiya sahəsində, eləcə də gələcəkdə planlarını qurmaq üçün hansı resurslardan istifadə edə bilər, onları məsləhət gördük. Röya artıq 4-cü kursdadır, bayaq da dediyim kimi və proqram sayəsində öz mentoru vasitəsilə 2 ayrı-ayrı müəssisələrdə təcrübədən keçib və məzun olandan sonra da çox güman ki, özünə Azərbaycanda hansısa bir iş tapa biləcək. Bizim üçün Röya bir uğur hekayəsidir və Şəhla Qarayeva təqaüd proqramının 10 təqaüdçüsünün bir nümunələrindən sadəcə biridir. Şəhla Qarayeva təqaüd proqramı 2018-ci ildə mərhum Doktor Şəhla Qarayevanın xatirəsinə ithafən yaradılmış təhsil təşəbbüsüdür. Bu proqram nəyə görə Şəhla Qarayevanın adını daşıyır? Şəhla Qarayeva 2018-ci ilin aprelində xərçənglə uzun müddət mübarizə aparandan sonra həyatını itirdi. Şəhla Qarayeva mənim müəllimim olub və məndən əlavə yüzlərlə, bəlkə minlərlə insan onu tanıyır müəllim olaraq. 93-cü ildən etibarən Bakı Dövlət Universitetində ingilis dili və Amerikan ədəbiyyatı üzrə dosent olaraq çalışıb, dərs deyib və çox unikal aurası olan bir insan olub. Onu tanıyan hamı indiyə kimi xatırlayır ki, təkcə xarici görünüşü, geyimi, danışığı, insanların münasibəti ilə yox, eləcə də dərs keçmə metodu, dərs vaxtı izah etmə strategiyaları və eləcə də tapşırıqların verilməsi hər bir baxımdan doğrudan unikal bir insan olub. Mən çox təəssüf edirəm ki, bütün dünya və yaxud da Azərbaycanda olan digər insanlar onunla tanış ola bilməyib və hələ də mənim üçün onun haqqında keçmişdə danışmaq çətindir. Ona görə məndən əlavə Aygün Qarayeva və Aynur Nəbiyeva ilə birlikdə biz 2018-ci ildə Şəhla Qarayeva təqaüd proqramını təsis etdik. Proqramın başlıca məqsədi Azərbaycandan olan gənc qız və qadınların təhsil imkanlarını genişləndirməkdir. Burada bizim üçün prioritet az təminatlı ailələrdən olan və təhsilə çıxışı məhdud olan gənc qızlar və qadınlardır. Nəyə görə təqaüd? Bizə çox vaxt sual verirlər ki, siz sadəcə olaraq pul verməklə kiməsə nə cür kömək edə bilərsiniz? Amerikada, ümumiyyətlə xaricdə, amma xüsusən ABŞ-da Promise Scholarship və yaxud da ki, vəd təqaüdləri adında çoxlu proqramlar var. Bu proqramların vədi ondan ibarətdir ki, əgər sizin GPA-niz, yəni akademik ortalamanız və qiymətləriniz yaxşı olarsa, daha doğrusu orta təhsili bitirəndən sonra universitetdə sizə təqaüd veriləcək. Və artıq əvvəlcədən, hətta ibtidai sinifdən bəzən, tələbə şagird bilir ki, əgər o müəyyən ortalamaya nail olsa, onun təqaüdü hazırdır.
və bunlar adlanır promise scholarships. Və tədqiqatlar göstərir ki, həqiqətən həmin o maliyyə vədi, yəni kiməsə demək ki, biz sənin maliyyə xərcini qarşılayacağıq, tək ki sən yaxşı oxu, başqa sözlə. O həmin insanların akademik göstəricilərini doğrudan da yaxşılaşdırır və əvvəl həmin o imkanlara malik ola bilməyən insanlar həmin o imkanlara həmin o imkanları onlar üçün daha da əlçatan edir. Bu səbəbdən bizim proqram məhz ali təhsilə çatımlığı hədəfləyir və Azərbaycanda ya yenicə abituriyent olan və yaxud da ki, artıq universitetdə təhsil alan, lakin maddi çətinlik ucbatından təhsil xərclərini qarşılaya bilməyən gənc qız və qadınları hədəfləyir. Proqramın 3 komponenti var. Bu 3 əsas komponentin ən birinci və ən vacibi bizim crowdfunding kampaniyası və büdcəmizin iyanələr əsasında formalaşmasıdır. Hər il biz akademik ili məhz crowdfunding kampaniyası ilə başlayırıq və müxtəlif ölkələrdən bu günə kimi 250-yə yaxın iyanəçi bizim proqramda fərdi iyanələri vasitəsilə bizi dəstəkləyirlər. Bu büdcə əsasında biz daha sonra bir dəfəlik $700 məbləğində təqaüdlər verə bilərik. İkinci proqramın komponenti ərizə qəbulu və ərizələrə baxış və müsahibələrin keçirilməsi nəticəsində təqaüdçülərin seçilməsidir. Bu proses adətən akademik ilin ortasında başlayır və biz ərizələr vasitəsilə təqaüdçülərdən məlumatlar alırıq, onların profillərini öyrənirik və müsahibələr edirik. Bu prosesdə həmçinin bizim dəstəkçilər, iyanəçilər də iştirak edir və yazılı formada öz rəylərini bildirirlər, hansı təqaüdçülərin daha çox ehtiyacı olduğu haqqında. Əlbəttə, onlar həmin ərizəçilərin yazdığı ərizələrlə tanış olmalıdırlar. Və sonda biz 6 təqaüdçü seçib, onların hər birinə təhsil xərclərinin qarşılanması üçün $700 məbləğində təqaüd veririk. Təqaüd nağd şəklində yox və birbaşa həmin şəxsə, həmin fərdə yox, onların təhsil aldığı müəssisəyə ödənilir. Bu, bir növ şəffaflıq və hesabatlıq baxımından bizim üçün vacibdir. Bizim proqramın üçüncü komponenti isə mentorluq proqramıdır. Mentorluq proqramı təqaüdçülər üçün bir növ əlavə bir imkandır. Onlar öz sahələrində və yaxud da ki, nisbətən yaxın olan, nə cürsə onlarla əlaqəsi olan mütəxəssislərlə əlaqələndirirlər və bir il ərzində həmin mütəxəssislərdən mentorluq məsləhəti alırlar. Və bu bizim bir növ ümumi proqramın 3 ən vacib komponentidir. Nəzərinizə çatdırım ki, komandamızda biz 3 həmtəsisçidən əlavə, 3 əlavə sonradan bizə komandaya qoşulan şəxslər də işləyir. Bunlar Ülviyə Cəfərzadə, Toğrul Səbzəliyev və mentorluq proqramının koordinatoru Könül Əliyevadır. Hamımız könüllü formada bu proqram üzərində çalışırıq və dünyanın fərqli yerlərində, məsələn, mən ABŞ-da, Aynur da buradadır, Ülviyə də buradadır, amma Aygün Qarayeva İtaliyada, Könül Əliyeva bir ara Ukraynada, indi Azərbaycanda yaşayır, eləcə də Toğrul Səbzəliyev hal-hazırda Almaniyadadır. Yəni, özü-özlüyündə proqram bir növ onlayn idarə olunan və diaspora təşəbbüsüdür. Amma bizim ən çox aldığımız suallardan bəlkə ən vacibi odur ki, nəyə görə proqram məhz qızları hədəfləyir? Nəyə görə bu proqram, bu təqaüdlər gənc qızlara və qadınlara verilir? Şahla Qarayeva özü ümumiyyətlə müstəqil və azad qadın nümunəsi olduğu üçün, şəxsən mənim üçün anam və bacımdan sonra Şahla Qarayeva həmin o öz ayaqları üstündə dura bilən və biliyi, savadı və karyerası hesabına hər şeyi quran bir azad qadın nümunəsi olub. Həm onu rəmzi olaraq simgələyir bizim proqramın məhz qadınları hədəfləməyi, həm də ki, Azərbaycanda qadınların təhsilə çatımlığı ilə bağlı olan problemlərə görədir. Bu problemlər nədən ibarətdir? Azərbaycanda 15-24 yaş arası gənclər arasında oxuma, yazma qabiliyyəti olmayan insanların təxminən 67%-ni qadınlar təşkil edir. 25-64 yaş arası nəsil arasında isə bu faiz daha da çoxdur, 77,5%-dir. Sizdə sual yarana bilər ki, Azərbaycanda oxuma, yazma qabiliyyəti olmayan insanlar kimdir görəsən? Bu insanlar oxuma, yazma qabiliyyəti olmadığına görə bizim çox vaxt media diskursundan, eləcə də ictimaiyyətdən kənarda qalmış insanlardır. Və onların çoxluqla qadın olmağı bir növ əslində
təşviş üçün bir səbəbdir. Bundan əlavə təhsildə Azərbaycanda gənc qızlar 11 illik təhsilin yalnız 10,2 ilini bitirirlər. Bu son 2014-2018-ci illərin statistikasıdır. Yəni 90-cı illər yox, 2000-ci illərin əvvəli yox, 2014-2018-ci illərdə 11 illik təhsili bitirməli olan gənc qızlar yalnız 10,2 ilini bitirir. Yəni bu ortalama bir rəqəmdir əlbəttə. Oğlanlar üçün həmin rəqəm 10,9 ildir. Bu o deməkdir ki, qızlar oğlanlara nisbətən qat-qat daha az sayda orta məktəbi, yəni tam 11 ili bitirmiş olurlar. Və bu suallar bir növ ola bilər ki, statistik olaraq, rəqəm olaraq mövcuddur. Amma eyni zamanda cəmiyyətdə daha böyük stereotip və mentalitetlə bağlı olan problemlərin kökündə duran məsələlərdir. Azərbaycanda təəssüf ki, cehiz üçün diplom, eləcə də ali təhsilin sadəcə olaraq hansısa prestij və ya status göstəricisi olduğunu bilməyimiz məncə bu heç kim üçün sır deyil. Və ictimai rəy sorğuları da bunu göstərir. Axırıncı dəfə Qafqaz barometrinin 2013-cü ildə keçirdiyi ictimai rəy sorğusunda soruşulur ki, ali təhsil oğlan üçün daha vacibdir, yoxsa qız üçün? 41% respondent məhz oğlan üçün ali təhsilin qızlara nisbətən daha vacib olduğunu deyir. Və bu 2013-cü ilin statistikasıdır. Və vəziyyət 90-cı illərlə müqayisədə heç dəyişməyib. Dünya dəyərlər sorğusunda da eyni ilə bu suala cavab olaraq oxşar nəticəni görürük. Problemin bəs onda kökü nədir? Problemin kökü əslində bizim cəmiyyətimizdə olan ictimai stereotiplər və qadınların cəmiyyətdə olan yeri haqqında bir növ fikirlərdir. Əgər dilimizə baxsaq, görərik ki, dilimizdə oğlan övladını bildirmək üçün bir söz olduğu halda, qız övladını bildirmək üçün istifadə etdiyimiz söz sadəcə yox, cins bildirən sözdür. Yəni qız və qız eyni mənanı bildirməsə də eyni sözlərdir. Amma oğlan və oğul ayrı-ayrı mənaları bildirən və həm cins üçün, həm də oğlan övladını bildirmək üçün istifadə olunan sözlərdir. Bu özü təfəkkürümüzdə və eləcə də cəmiyyətdə olan ümumi mentalitetin bir növ dildə rəmzidir, rəmzi formada ifadəsidir. Və bu səbəbdən Azərbaycanda məhz qadınların təhsildə, eləcə də karyerada olan yeri və cəmiyyətdə tutduqları mövqelərə qarşı bir növ mühakiməli fikirlərin mövcud olmağı gəlib artıq dərində dayanan mədəniyyət demək istəməzdim, amma bizim mentalitetlə daha çox bağlı olan hansısa məsələlərə dayanır. Sonda mən istərdim ki, bizim komandada çalışan və layihə komandasının doğrudan da aparıcı qüvvələri olan 4 qadın haqqında sizə məlumat verim. Əvvəldə sizə dedim, bizim proqram yarananda həm təşkilçilərimiz Aynur Nəbiyeva və Aygün Qarayeva vacib rol oynayırlar və indiyə kimi də komanda üzvləridir. Aynur Nəbiyeva özü Massachusetts Universitetində doktorant hal-hazırda və sosial ədalət, eləcə də inklusiv təhsil sahəsində tədqiqatların müəllifidir. Aygün Qarayeva Polşada və İtaliyada təhsil alıb, hal-hazırda İtaliyada böyük bir şirkətdə çalışır və eyni zamanda bizim proqramı uzaqdan bir növ İtaliyadan idarə edir. Könül Əliyeva Ukraynada və Azərbaycanda menecer vəzifəsində çalışıb neçə illər və hal-hazırda da davam edir çalışmağa. Eləcə də sahibkardır və biznes sahəsində bir növ böyük təcrübəsi olan bir insandır. Və son olaraq da Ülviyə Cəfərzadə IBM kimi nəhəng bir şirkətdə proqram təminatı və eləcə də informasiya texnologiyası sahəsində çalışmış biridir. Bu 4 qadın məncə Şəhla Qarayeva təqaüd proqramının gələcək nəsil üçün olan nümunələridir. Və mən istərdim ki, baxmayaraq ki, proqramın sözcüsü olaraq mən bugün sizinlə danışıram, istərdim ki, cəmiyyətimizdəki bütün kişilər öz mövqeyindən və nüfuz və gücündən istifadə edərək qadınların təhsili, qadınların hüquqları və Azərbaycanda gender bərabərliyi sahəsində olan məsələlərə fikir bildirəndə də məhz bunu birinci düşünsünlər. Onların dediyi fikirlərin gücü, qüvvəsi haqqında və qadınlara qarşı bir növ həmin fikirləri səsləndirəndə göstərilən ikili standartlar.
Və ona görə sözümü elə bitirmək istəyirəm onunla ki, Azərbaycanda Şəhla Qarayeva kimi öz həyatını, öz hesabına, biliyi, savadı və karyerası hesabına qurmuş qadınların sayı nə qədər çox olsa, cəmiyyətimizdə o qədər çox çiçəklənir. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.